Özel Evin programının ikinci saatindasınız əziz dinləyicilər. Mən İlham Rəcəbin təqdimatında və Əşrəf Şıxəliyev birinci saatimizdə qonağımız idi. Binalarda olan problemlərdən danışırdıq. Sakinlərin imtikallarla olan problemləri biz başa düşürük ki, bitmək bilmir və yenə də çağırırıq həmin sakinləri, bina sakinlərinin özünü ki, bax özünüz çalışın, idarə edin. Necə idarə edin? Bir toplaşın, MMMC yaradın, necə ki Əşrəf bəy qeyd elədi və bunun sayəsində, yəni hər kəs öz şikayətini toplam şəkildə eləsə, bu işin öhdəsindən gələ biləcəksiniz. Tək edir, adamlar bir ola bilsin. Bax, birlik həmişə gücdür. Biz də bunu təsdiqlədik. İndiki saatımızda isə elə oxşar hadisə ilə bağlıdır. Necə, yenə də baxırsan ki, yağışlar yağır, zirzəmini su basır, damdan su damır və bu da bizim mövzumuza çevrilir bugün. Bu saatda. Bugün biz sudan qorunmadan, yəni hidroizolyasiyadan danışacağıq və qonağımız Evim İnşaat şirkətinin təşkiçisi və rəhbəri Əhməd Mütəllimovdur. Xoş gəlmisiniz. Necəsiz? Xoş gördük, təşəkkür edirəm. Allah razı olsun. Yağışlı havalara münasibətiniz necədir? Yağışlı havalara münasibətimiz, biz deyirik ki, göydən ruzi bərəkət yağır. Onda bu 3 ay yağsa yaxşıdır, ha? Doğrudan inanırsınız ona bu ruzi. Yəni biz bilirik təbii ki, indi müəyyən bir kitablarda bu barədə deyə bilər. Bizim işimizdən bağlı. Sizə onda sizə yağış düşür. Bizə yağış düşür. Yağış da düşür, isti düşür. İstənilən hava şəraiti bizim üçün özəldir. Yəni hər bir halda bizə müraciət olunur. Yaxşıdır. Görürsünüz, bax, təbiətin özü də doğrudan hərənin öz ruzunu yaradır. Mən belə başa düşdüm. Yəni kiməsə yağış düşür, kiməsə günəş düşür. Yayda istidən, soyuqdan izolyasiya istəyirlər. Payızdan düz yaz aylarına qədər hidroizolyasiya tələb olunur. Deməli, tək-tük adamlardansınız ki, sahəni elə seçmişsiniz ki, hər fəslə yarayır. Evet. Doğrudan işinizin olmayan vaxtı var. Hansı işdir? Olur, bəzən yeni il, yanvar aylarında görsən ki, biraz durğunluq olur. Qabaqda da yanvar gəlir, təəssüf edik. Necə köməliyik? Yox, bizim başqa işlərimiz də var axı. Yəni izolyasiya tək izolyasiya işimiz deyil. Bizdə belə deyək, tikinti işlərimiz də var və təmir işlərimiz də var. Bizdə ayrıca mebel sahəmiz də var hələ. Xeyirli olsun. Bax, onu da yanvara saxlamışsın. Yanvarı da doldurmaq üçün. Yəni sırf izolyasiya işi ilə bağlı sezonla gedir işlər, bəli, yayda və payız, yaz aylarında. Təbii ki, bunlar hamısı zarafatdır. Hər kəsin öz işi uğurlu olsun ona. Hər kəsin işi fəsildən asılı olmayaraq ruzi bərəkətli olsun arzuluruq. Ona görə də biz başlayaq. Bax, əvvəlcə izah edək, rica edirəm sizlərin. Bax, hidroizolyasiya nədir və o niyə lazımdır? Buyurun. Hidroizolyasiya su sızmasının qarşısını almaqdan ötürü bir təbəqədir, hansı ki yüksək, yəni son müasir dövrdə yeni texnologiyalarla, innovativ məhsullarla biz izolyasiya edirik və ən azı bir 10 il, minimum 10 il, maksimum zavodun istehsal etdiyi məhsula görə dəyişir o. Yəni 50 ilə qədər qarantiya müddəti tətbiq edirik. Zəmanət veririk və bu məhsullar, tətbiq elədiyimiz yüksək keyfiyyətli məhsullar 300% artınmaya dayanıqlıdır. Ondan sonra istiyə, soyuğa dayanıqlıdır, korroziyaya uğramır. Yəni bir loru dildə desək, çürümür, qırılmır, xarab olmur. Nə günəşin UV şüalarına, nə də ki marozun, yəni mənfi dərəcələrə, şaxtalara tam olaraq dayanıqlıdır. Yeri gəlmişkən, siz bildiniz də bu dünəndən hər halda artıq təsdiqlənib bu qanun ki, bax, əsasən də aparıcılara çox böyük diqqət və nəzarət var ki, bax, onlar əcnəbi sözlərdən istifadə eləməsin. Mənə elə gəlir ki, mən o sözlərdən istifadə eləmirəm. Bəlkə də nə vaxtsa bir anidən çıxan bir söz ola bilər. İndi bunun qonaqlara o qədər aidiyyatı yoxdur. Yox, qonaqlara elə də aidiyyatı yoxdur tam da. Amma əsas işimiz odursa, təbii ki, biz buna nəzarət eləməliyik. Bunu da elə bütün həmkarlarımıza da tövsiyə eləyirəm, dostlarımıza, əzizlərimizə.
Və başlayaq. Aha. Biz hidroizolyasiyadan danışdıq. 055 203 1103 WhatsApp nömrəmizdə dinləyicilər. Sizə bu WhatsApp nömrəni deyirəm ki, sizin də suallarınız olsa, bax hidroizolyasiya barədə ünvanlaya bilərsiniz. Bax indi bazarda hidroizolyasiya vasitələri çoxdur, Əhməd bəy. Bunların bir ümumi təsnifatını aparsaq, hansı hidroizolyasiya növləri var? Hansı şəraitdə, hansı hidroizolyasiya növünü istifadə etmək tövsiyə edirsiniz? Hidroizolyasiya növləri çoxdur, bəli. Buna sürtkü məhsullar daxildir, membran tipli məhsullar daxildir və püskürtmə üsulu ilə vurulan məhsullar daxildir. Sürtkü məhsullarının çeşidləri də çoxdur. Yəni sement əsaslılar var, poliuretanlar var, ondan sonra bitum tərkiblilər var. Membran əsaslılar da çoxdur. Toldan başlayaraqdan PVC, ECB, HDP, LDP, TPO, FPO membranlardır. Püskürtmə olan izolyasiya məhsulları isə əsasən poliuretanlardır və poliureya məhsullardır. Eyni zamanda yəni belə deyək, elastik boyalar var, hansı ki fasad üçün vurulur. Yəni bu məhsullar çeşidlənir yerinə görə vurulacaq, məsələn bünövrəyə üçün izolyasiya məhsulları ayrıdır. Dam üçün izolyasiya məhsulları fərqlidir. Ondan sonra suvarma göllərində istifadə olunan materiallar və yaxud da ki belə deyək, su rezervuarlarının daxildən istifadə olunan materiallar fərqlidir, xaricindən istifadə olunan materiallar fərqlidir. Yəni suyun qarşısını almaqdan ötürü hər cürə məhsullarımız var. Bax indi biz zirzəmilərdən həmçinin də danışırıq, yağışlar yağanda o suyun dolması, ora. Bax zirzəmilərdə rütubət və su sızmasının əsas səbəbləri nə görürsünüz? Əsas səbəbi ilk növbədə qrunt sularıdır. İkinci növbədə yağış sularıdır. Qrunt sularının qarşısını almaq üçün biz bünövrənin su sızmasına qarşı mükəmməl izolyasiya təklif edirik. Amma mütləq ki, yağış sularına qarşı, eyni izolyasiya yağış sularına qarşı da dayanıqlıdır. Məsələ bundadır ki, izolyasiyadan sonra bünövrədə drenaj sistemi, yəni boru xətti ilə, drenaj boruları ilə drenaj sistemi çəkilməsə, binanızın, evinizin daxilinə bünövrədən su sızmayacaq. Amma bünövrənin altını yuyub aparacaqdır. Bu gələcəkdə binanın çökməyinə, sürüşməyinə gətirib çıxarda bilər. Mütləq ki, izolyasiyadan sonra drenaj sistemi çəkilməlidir. 055 203 1103 siz də suallarınızı yazın. Bizim onsuz da suallarımız çoxdur. Bax, sakinlər mənzildə olsun. Bax, zirzəmidən danışdıqsa, mənzildə rütubəti hiss eləyirsə, bunun hidroizolyasiya ilə əlaqəsini necə müəyyən eləsin? Rütubət, mənzildə rütubət varsa, ilk öncə belə deyək, onun divarlarına baxmaq lazımdır, pəncərə kənarlarına baxmaq lazımdır ki, həmən yerdə ümumiyyətlə su sızma ehtimalı nə qədərdir? Bu bir. İkincisi, rütubət tək su sızmasından əmələ gəlmir, kondensasiyadan da əmələ gəlir. Yəni, əgər mənziliniz istidən soyuqda izolyasiya olunmayıbdırsa, yəni o bayaq xəbərlərdə də eşitdim, enerjiyə qənaət mövzusu, yəni enerji itkisinə qənaət. Enerji itkisinin qarşısını almaqdan ötürü istidən soyuqda izolyasiya eləmək lazımdır. Bu istidən soyuqdan izolyasiya məhsulu da eyni zamanda kondensasiyanın qarşısını alır. Yəni, isti-soyuq toqquşması nəticəsində yaranan tərləmə deyək, yəni kondensasiya, o yaranmır. Amma izolyasiya olunmayanda baxırsan ki, evin daxili isti, çöl soyuq, divar soyuq, evin daxili isti. Orada toqquşma nəticəsində başlayır belə deyək, kondensasiya prosesi yaranmağa və kiflər əmələ gəlməyə. Bu da nəmişlik. Yəni o nəmişliyin iyi, qoxusu əslində yaranan kiflərin, o göbələklərin qoxusudur. Yəni göbələklər, o kif göbələklər, onlar nəmlikdən əmələ gəlir, bakterioloji proseslər əmələ gəlir və onlar başlayır partladıqca həmən o qoxunu
başlayır yaymağa. Bu da insan orqanizmi üçün çox təhlükəlidir. Çox, yəni asmaya qədər gətirib çıxardır. İndi mənzilimizdə o hidroizolyasiyanın və rütubət halı varsa, təbii ki, bunu necə müəyyən edə bilirik hidroizolyasiya məsələsində? Bunu bildik. Amma bina tikiləndə hidroizolyasiya mərhələsi düzgün aparılmadığını necə müəyyən edə bilərik bina tikiləndə? Bina tikilən vaxtı artıq belə deyək, hər şey sıfırdan başlayırsa, istərsəmiz o proseslər görülür da. Yəni bünövrənin izolyasiya olunub olunmadığı bünövrə aşamasında görünür. Fasad örtüyü vurulmamış fasadın izolyasiyasında görünür. Yəni o kərpicin, hörgünün üzərinə örtükdən öncə nə vurulubdu, ondan sonra artıq örtük vurulmalıdır. Eyni şəkildə də dam izolyasiyasındadır. Yəni damın son aşamasına çatmamış ana betondan artıq görünür ki, bu proseslər hansı formada gedir. Yəni bunu belə deyək, açıq gözlə görmək olur. Mən nəyə görə bu sual sizə ünvanlayıram? Biz bax, ötən saatımızda təbii ki, binalarda, mənzillərdə olan problemlərdən danışırdıq və sakinləri də çağırırdıq ki, yəni bir binadan ev almamışdan əvvəl yəni hər şeyə diqqətlə yanaşmağınız çox önəmlidir. Yəni burada təhlükəsizlik sistemlərindən, onların işləyib işləməməsindən tutmuş, liftlər və s. Bir çox məsələlər var idi. İndi burada da bir sual yaranır ki, bu mövzuya da aiddir də bu. Bax, yeni bina alan biri hidroizolyasiyanın olub-olmadığını necə yoxlasın? Bax, mən adi bir vətəndaş olaraq bəlkə mənə yanlış məlumat veriblər. Belə deyək, hidroizolyasiyanın necə olub-olmadığı necə yoxlana bilər? Birinci götürək elə pəncərələrdən. Pəncərənin ətrafı membranlanmayıbsa, çünki pəncərə özlüyündə bir sistemdir, pəncərə sistemi. Bu pəncərənin ətrafı membran vurulmayıbdırsa, sadəcə köpüklə onu orada sıxışdırıb armaturla bərkidilibdirsə, ankerlərdən bərkidilibdirsə, bu bərkitməyə görə mükəmməldir. Amma su izolyasiyasının qarşısı alınmır orada. Ona görə ona diqqət olunmalıdır. İkincisi, mənzillərin fasadına baxmaq lazımdır. Yəni son belə deyək, hansı vəziyyətdədir. Əgər boya vurulubdursa, onu görmək mümkün deyil. Onu yaşadıqca gərək yağışlar yağsın ki, sən onu biləsən. Amma yox, əgər hələ son vəziyyətə gəlib çatmayıbsa, misal üçün hörgü vurulubdur, hələ içərisinin sıvaqları gedir falan, pəncərə vurulubdur, amma tamamlama işləri getməyibdir. Bu aşamada bunları gəlib, yaxşısı olar ki, bir ekspert dəvət eləsinlər bu sahədə. Yəni, hər işin öz mütəxəssisi var da. Dəvət eləsinlər, onun bir yoxlanışını keçirsinlər orada. Bugün yeni binalarda elə hallar çoxdur. Çünki mənim yadıma gəlir ki, haradasa bəlkə də 1 il əvvəl, 2 il əvvəl sosial şəbəkələrdə bir neçə video yayılmışdı ki, haradakı sakinlər yeni binadan ev alıblar, baxırsan sanitar qovşağında, yəni və yaxud da hamamda, yəni elə halları, hadisələrin sayı çox olur. Yəni özdə elə yerlərdə olur ki, baxırsan ki, balaca bir bilməm, nə deyim ona, hər hansı bir şkaf mı olur və yaxud da nəsə bir əşya olur, onun arxasında görürsən ki, əməli başına nəmişlik var, əməli başına nəmişlik. Mən belə bir şey deyim, o gün YouTube kanalımızda da paylaşmışdıq. Deməli, izolyasiyanı problem olanda hər kəs geniş, yəni düz alanda axtarır problemi. Amma problem bəzən elə bir xırda nöqtədən əmələ gəlir ki, yəni çox belə gözdən qaçan bir nöqtələrdir onlar. Misal üçün, damda künclərdir. Ən su sızmasının, yəni belə deyək, ən çox baş verən yerlər künclərdir. İkincisi, havalandırma şaxtalarıdır. Yəni, havalandırma çıxışlarıdır. Və yaxud da ki, havalandırma borularıdır. Bu borularının dibləri, bu əlavə tikillər ki var, sonradan çıxan, onların küncləri, dibləri düzgün işlənməyəndə nə qədər bahalı, nə qədər yüksək texnologiyanı hazırlanmış izolyasiya məhsulu olur olsun, o detallara fikir verilməyəndə, xırda detallardır, amma çox önəmli detallardır. Fikir verilməyəndə problem yarayır.
İstər belə sanitar qovşaqlarında olsun, sanitar qovşağını ümumi izolyasiya eləyirlər. Amma gəlib görürsən ki, izolyasiyanı son qat əyim şapı deyirlər. Bu mən bizim dildə demək istəyirəm. Styaşka normaldır. Elə sözlər var ki, artıq biz onu belə əzbərləmişik. Onun üzərinə vururlar, düzgün eləyirlər. Üzərindən vurulmalıdır əslində. Yəni belə deyək, kafel, metlaq yer örtüyündən öncə o vurulmalıdır. Amma bu ilk öncə ana betona vurulmalıdır. Ana betona vurulandan sonra oradan borular çıxır. Boru xəttləri gedir, santexnik xəttləri də bu. Həmən o xəttlərin divarla və yaxud yerlə, betonla birləşmə yerləri ayrılıqda izolyasiya olunmalıdır. Bax, bunlar xırda detallardır. Bunlar mühəndislik detallarıdır, belə deyək də. Bunlar mütləq nəzərə alınmalıdır. Bu, məsələn, bayaq pəncərə dediyim kimi, pəncərənin ətrafı, pəncərə möhkəm qurula bilər. Amma bantla izolyasiya olunmayıbdırsa, heç bir şey yoxdur. Salam, əgər bütün bir məhəllə dərədə yerləşirsə, drenaj və kanalizasiya sistemi zəifdirsə, orada hidroizolasiya etmənin mənası varmı? Çox maraqlı sualdır üzdür. Məncə reklamlardan sonra cavablayaq bu sualı Əhməd bəy və əminəm ki, bu sualın cavabını yalnız sizin sayənizdə tapa bilərdik. Reklamlardan sonra davam edirik. Yağış yağan kimi doğrudan da hazırlıksız əmlakların zirzəmisini su basır. Həyət evlərində bu damların da təbii ki damması görülür və bu hətta elə yerlər var ki, bax, illər də elə də qalır. Evə müxtəlif künclərə, vedrələr və s. qoyurlar ki, bu qışı yola verək. Hidroizolasiyadan danışırıq əziz dinləyicilər. Sizin də sualınız olsa bizə yazın. WhatsApp nömrəmizə. Necə ki bir dinləyicimiz yazmışdı ki, bütün bir məhəllə dərədə yerləşirsə, drenaj kanalizasiya sistemi zəifdirsə, orada hidroizolasiya etmənin mənası var? Var, əlbəttə var. Ən azından sizin binanıza daxil, yəni o dərədəki yığılan sular, qrunt suları, kanalizasiya suları da deyək, yağış suları da onun qarşısını alacaqsınız. Ən azından. Yəni bugünkü gündə dənizin ortasında obyektlər tikilir. Necə izolyasiya olunur onlar? Yəni necə olur ki, orada problem yoxdur? Və yaxud da ki, Dubayda görsən ki, adalar tikirlər, adalar salırlar. Orada hansı izolyasiyadan istifadə edirlər? Yəni nə qədər güclü və keyfiyyətli izolyasiyadır ki, bu dənizin içində hər hansı bir məkan var? Mən sizə deyim ki, eyni izolyasiya məhsulları biz Azərbaycanda tətbiq edirik. Hardakı onu rahatlıqla... Kristal Holun bünövrəsi bizim tətbiq elədiyimiz izolyasiya məhsullarından, yəni PVC membran. Yəni Azərbaycanda elə bir istehsal olunan izolyasiyalar var ki, hansıları ki, bax, yenə deyirəm, tutaq ki, dəniz kənarı yerlərdə məkanlar. Təbii ki, xaricdən gəlir bu məhsul. Xaricdən gəlir. Yerli istehsal deyil. Yerli istehsal var ümumiyyətlə də, düzdür? Yerli istehsal əsasən bitum əsaslı izolyasiya məhsullarıdır. O nə üçündür? Yəni bitum əsaslı izolyasiyalar, onlar da hidroizolasiya üçündür, amma keyfiyyət baxımından təbii ki, yüksək deyil. Yüksək deyil, çünki bir müddət sonra onlar keyfiyyətini itirir, müddəti də az olur. Davam edirik. Suallarımız hələ var Əhməd bəyə. Bax, bir də ki, tikinti şirkətlərin özü adətən hidroizolasiyada harda qənaət edirlər? Nə düşünürsünüz bu barədə? Tikinti şirkətinin özü, mən belə bir şey deyim, tikinti şirkətləri, yəni ümumi layihəni götürsək, deyək ki, bir 10 rəqəm, yəni çox yüksək bir rəqəmli bir layihədir və yaxud da ki, fərqi yoxdur. Deyək ki, 100 minə də layihə ola bilər, 100 milyona da ola bilər. Onun içində, yəni onun izolyasiyasının dəyəri ümumi, ən yaxşı hidroizolyasiyasının dəyəri ümumi layihənin tərkibində 1-2% tutur. Yəni bu o deməkdir ki, belə deyək, məsələn 100 manatlıq bir layihədirsə, onun 1 manatını tutur. Və ümumi baxanda aşağı görsənirdi, yəni şey baxımından, faiz nisbəti baxımından çox vaxtı ona belə deyək, diqqət eləmirlər. Və ona yuxarıdan aşağıya diqqət olunmayanda görürsən ki, sahə rəisləri misal üçün ən ucuzunu vururlar.
ən keyfiyyətsizini vururlar. Daha ucuz başa gəlsin deyə. Yəni varmı mənzilin elə bir hissəsi ki, ora ümumiyyətlə vurmurlar, yoxsa necə olur bu? Mənzilin hissəsi, əlbət mənzil ayrı bir şeydir. Ev ayrı. Mənzilin təbii ki, mənzilin misal üçün yəni ola bilər bir hissəsində var, bir hissəsində gedən hissəsində. yerlər mütləq vurulmalıdır. Su xəttlər hardan gedirsə, hamısı vurulmalıdır. Amma misal üçün yataq otağında nə gərək var onu vurmağa? Hidroizolasiyanı ora vurmağa gərək yoxdur. Yəni elə yerlər var mənzildə, amma vacib vurulası yerlər də var. Bəzən görsən ki, orada vurmurlar. Və yaxud da ki, yanlış bir izolasiya məhsulu vurulur. Misal üçün tol. Halbuki o vurulmamalıdır. Bəli, o növü vurulmalıdır. Misal üçün o vurulmamalıdır. Yəni onun üçün düzgün həll deyil. Tol nə üçündür? Tol əsasən dam və bünövrə izolasiyalarında tətbiq olunurdu. O da Sovetin vaxtından belə deyək, vurulan bir məhsul olduğuna görə bu günümüzə qədər gəlib çıxır. Amma təəssüflər olsun ki, onu bünövrədə tətbiq eləmək yanlışdır. Olunursa mütləq qoruma qatı əlavə bir hörgü getməlidir. Çünki torpaqla təmasdan o məhsulu ayırmaq lazımdır. Ayrılmayanda torpağın tərkibindəki olan parafin, tolun tərkibindəki olan bitumu parçalayır, yeyir və bir müddət sonra ora vurulan həmən o izolasiya məhsulu yox olur, gedir. Bir dinləyici yazıb ki, divarda əgər islanma və qara ləkə görürəmsə, bu 100% deyir izolasiya problemidir. 100% izolasiya problemidir. Bu ya dediyim kimi istidən soyuqdan izolasiya yoxdursa kondensasiyadan ola bilər və yaxud da ki çöldən və yaxud bünövrədən su çəkən yer var. Nəm çəkən, su çəkən yer var. İzolasiyadan danışırıqsa Əhməd bəy, bax bəzən görürük ki, universal izolasiya vasitəsi axtaran vətəndaşa termoizolasiya vasitəsi, yəni XPS və YPS verirlər ki, bu bütün problemlərin həlli yoludur. Bu nə qədər düzdür? Yanlışdır. Yanlışdır, çünki adı üstündə termoizolasiya istidən soyuqdan izolasiya üçündür. Hidroizolasiya suyun qarşısını almaqdan ötürü, yəni su sızmasının qarşısını almaqdan ötürü. Amma yəni belə təklif eləyirlər ki, bu bir dəfəlikdir. Eləyirlər. Adətən divarlarda, yəni belə deyək də, köhnə yaşayış evlərində, həyət evlərində əsasən görürsən bünövrə divarlar nəmlənir, qaralır. O da bünövrədən suyu çəkirdi, yəni həmən o daş və yaxud da ki beton suyu çəkəndə o divarlar nəmlənir. O divarların nəminin qarşısını görüntü olaraq almaqdan ötürü ora XPS və yaxud IPS məhsulu vurub üstündən alçıpanla bağlayırlar, gedir. Yəni, o görüntü olaraq elədir. Amma faktiki olaraq onun o nəmişliyin qarşısını almaq, o cür almaq düzgün deyil. O yanlış, o kökündən alınmalıdır. Bunu da bildik. Bir də ki, mənə elə gəlir ki, həqiqətən yəni hər bir evdə, mənzildə, harada ki nəmişlik, ümumiyyətlə yaş varsa, bunun təbii ki, birinci növbədə həm də sağlamlığa da yəqin ki, ziyanı var. İndi o sağlamlığı da qorumuruq, sonra axırda gedib düşürük hər hansı bir hospitala. Hər hansı bir hospitala düşəndə də biz əmin deyilik ki, nə qədər həqiqətən orada çalışan insanlar peşəkardır. İndi mən sizə peşəkar, əlbəttə ki, hospitaldan danışmaq istəyirəm, yəni peşəkar çalışan insanlardan, o da West Hospital'dır. Əgər izolasiya etməmişsiniz və illərlə bu qalıbsa, deyirsə, nəsə böyrəklərim ağrıyır, oram ağrıyır, buram ağrıyır. Biləsiniz ki, bunun çarəsi West Hospital'da var, çünki tam müasir və yeni tibbi texnikaya, bazaya malik West Hospital pasientlərə ən üstün tibbi xidmətləri göstərir. Tibbi şöbələri də çoxdur, radiologiya, laboratoriya, ümumi cərrahiyyə, flebologiya, plastik cərrahiyyə, neyrocərrahiyyə, stomatologiya olsun, terapiya olsun, digər əlbəttə ki, şöbələr mövcuddur. Müasir standartlara cavab verən rəqəmsal mamografiya, kompüter tomografiya, maqnit, rezonans tomografiya cihazları da fəaliyyət göstərir. Təcili yardım xidmətləri də var. Məsələn, Respublika ərazisində xəstələrin nəql olunması olsun, ünvanda təcili və təxirə salınmaz tibbi yardım, laboratoriya xidmətləri ünvanda və orta tibb işçisi xidməti də var. Qısa nömrə ulduz 7606-dır. Amma
Təbii ki, hidroizolyasiya düzəltmək fikrindəsiz, yəni bunu qurmaq fikrindəsiz. Müxtəlif yerlərdə, məkanlarda, bina evinizdə ola bilər və yaxud da həyət evinizdə ola bilər, iş yerinizdə ola bilər, obyektinizdə ola bilər. Bunun üçün də pul lazımdır. Əsasən fermer də əkin-biçin işinə baxır. O əkin-biçindən yaxşı pul götürdüsə, təbii ki, bu işləri də görə biləcək. Ona görə bu məsələdə də kömək olacaq fermerlərə şirkət Prior Leasing'də 2019-cu ildən fəaliyyət göstərirlər və dünyaca məşhur New Holland, Landini, Lovell, McCormick kimi brendlərə məxsus traktorlar və kombaynlar fermerlərə təqdim edilir. Bundan da əlavə İsveç brendi Weatherstad kimi bir texnika ilə bir neçə işi görə bilən kombinələşdirilmiş aqreqat brendi də ekskluziv olaraq bu il Prior'da var. Fermerlər burada texnikaları 60 ayədək faizsiz leasinglə əldə edə bilərlər. Ətraflı məlumat üçün 858 qısa nömrəsi ilə əlaqə saxlayın. Və həm də sizə inline su filtrlərindən danışmaq istəyirəm. Bu yaxında yeri gəlmişkən qonağımız da elə inline su filtrləri şirkətindən idi. Ətraflı bizə filtrlər barədə məlumat verdi və belə başa düşdüm ki, həqiqətən də hər kəsin evində, ofisində olacaq bir məhsuldur ki, bax onu biz istifadə etməliyik. Suyumuz təmiz olsun, duru olsun, sağlamlığımıza ziyan olmasın. Çünki həqiqətən də bugün var elə sular ki, biz bilmirik tərkibini nədir, nədən ibarətdir, içirik, gedir, amma sonradan sağlamlığında öz əksini göstərir. Təşəkkürlər inline su filtrləri. Biz də davam edirik. Bax, hidroizolyasiyanın keyfiyyətli olub olmamasını ümumiyyətlə necə test edirlər? Necə test edilir bu, Əhməd bəy? Zavodlar onu aslında test eləyib, belə deyək. Hidroizolyasiyanın keyfiyyətli olub olmaması onların texnik göstəricilərinə görə təyin olunur. Yəni o laboratoriyalarda test olunmalıdır. Bizdə də Azərbaycanda Fövqəladə Hallar Nazirinin bir institutu var, Dadaşovlar deyilən institutu. Orada misal üçün test elətdirə bilərlər. İstənilən məhsulu, istənilən tikinti məhsulunu, istər izolyasiya olsun, istər digər. İstənilən məhsulu gedib orada test elətdirib yoxlada bilərlər ki, misal üçün, bax bu toldur, bu PVC membrandır, bununla bunun fərqi nədədir? Bunu bir dənə xahiş edirəm, test edin, yoxlayın. Hidroizolyasiya vasitələri, bax, adətən neçə qat olur, neçə qat olaraq tətbiq olunmalıdır sualı var. Bax, adətən ustalar deyir ki, işi etibarlı tutmaq üçün ustalar 2-3 qat edin deyir. Sizin bu fikrə münasibətiniz nədir? Əslində, mən belə bir şey deyim, insandan götürək də, biz əynimizi isti saxlamaqdan ötürü yay, qışda neyinirik, altdan geyinirik, üstdən geyinirik, üstdən bir dənə kurtka geyinirik, çıxıb söyle. Yəni, təbii ki, nə qədər çox qat olsa, bir o qədər yaxşıdır. Amma təbii ki, bu da büdcədən asılıdır. Yəni, büdcəvizə görə dəyişir o. Amma biz bugünə qədər, belə deyək, 20 ildir bu işlə məşğuluq. 20 ildə, belə deyək, hansı ki uzun müddətli zəmanət verdiyimiz izolyasiyalar var. Onları biz bir qat vurmuşuq. Və bugünə qədər də heç bir problem yoxdur, Allah'a şükür. Bir qat vurmuşsunuz, amma o həm də uzun müddətli. Bəli, mən dediyim kimi, yəni yüksək keyfiyyətli olan məhsuldan biz tətbiq eləmişik. PVC membran bu arada. O vaxtlar düzdür, bahalı idi. İndi biraz o vaxta nisbətən ucuzdur. Yəni o məhsulu bir qat vuranda da kifayətli. Amma bir məsələ deyim, Avropada o məhsul artıq bir 60-70 ildir tətbiq olunur. Bugünkü gündə, misal üçün, Avropanın istənilən layihəsinə gedib baxsanız, tikinti layihəsinə, orada görəcəksiniz ki, eyni PVC membranı 2 qat vurublar, 3 qat vurublar. Əslində bir qatdan məsələni həll eləmək olur. Sadəcə olaraq riski, belə deyək də, sıfırın altına salmaqdan ötürüdür. Yəni, daha da aşağı, daha da minimum. Siz də elə eləyin də. Büdcədən asılıdır. Müştərinin büdcəsindən asılıdır. Müştəri desə ki, 2 qat onu vur. Biz deyirik, bir qat kifayət edir, amma ehtiyat edirsənsə 2 qat vuraq. Yəni adam tam əmin olmaq istəyirsə, misal üçün adam lap onun müştəriyə görə də eləmək istəyir. Görürsən pulu var, istəyirsən 3 qat elətdirəsən ona, yox. Müştəri məndən soruşanda ki, elə bil ki, öz evin üçün eləyirsən. Bunu deyəndə deyirəm, zaten bu məhsulu mən öz evimdə istifadə eləmişəm. Amma mənim imkanım olsa, mən bunu 3 qat istifadə eləyərəm.
Sual gəlir ki, niyə? Deyirəm, birinci qat izolyasiya qatıdır. İkinci qat izolyasiyanı qorumaq üçün. Yəni izolyasiyanın izolyasiya qatıdır, belə deyək də. Bir növ paltarın biri cırılanda ya da birdən nəsə zədələnsə, o biri hissəyə heç bir şey olmasın. Yəni amma dediyim kimi bir qatla elədiyimiz işlərin hamısı Allah'a şükür. Napol qızılı zəmanətə oxşayır bu. Ay sağ ol. Həqiqətən. Bəli, eynən. Sanitar otağı təmir elətdirirəm, deyir, sıfırdan. Nə eləməliyəm ki, qonşuya su sızmasın? Nələri vurmaq lazımdır? Mən belə bir şey deyim. Bu günlərdə bir layihəyə getdik. Həyət evidir. Deməli, çağırdılar ki, bəs bura biz kökündən məsələni həll eləmək istəyirik. Sanitar qovşağımızdan, bu kanalizasiyadan verilən su divarları nəmləndirib, artıq kiflər falan filan, yəni bir sürü qoxular əmələ gəlib. Bunun qarşısını almaq istəyirik. Biz gəldik, orada baxdıq. Əsaslı təmirə ehtiyac var. Yəni divar qatı, divarın özündə hörgüdən sonra sıvaq qatı var, boya. O sıvaq qatı ana divara qədər, hörgüyə qədər sökülüb çıxılır. Yəni hal-hazırda bu dəqiqə o işi gördürürük biz. Söküləndən sonra baxılacaq orada. Əgər kərpiç özü də canına çəkib oradan bakterioloji proseslər gedirsə, biz ümumiyyətlə o divarı söküb yenidən divar tikəcəyik. Niyə? Çünki müştərimiz belə çıxmasın imkanlı adamdır və adam dilinlə deyir ki, mən bunu araşdırmışam, düzgün də eləyibdir. İlk öncə bizə çıxmamış qabaq araşdırıbdı bunu. Araşdırmışam, əgər bir yerdə bakterioloji proses əmələ gəlirsə, onu sən üzdən bağlasan da o yenə əmələ gələcək. Çünki onun bir kökü var, o da bir canlı bir nətər deyək, varlıqdır. Onu kökündən aradan qaldırmaq lazımdır. Necə ki, xərçəng xəstəliyi olur ha. Bax, xərçəng xəstəliyin kökündən həll eləməsən, o yenə də davam eləyəcək. Eyni şəkildə bu nəmişliyin qarşısını almaq üçün bu proseslər gedilməlidir. Meyvənin bir tərəfi kif bağlayıbsa, o meyvə yeyilmir də, bilirsiniz. Çünki onun, ya da çörəyin bir tərəfi kif bağlayıbsa, həmən o kifi kəsib çörəyi yeyə bilmərsən. Əslində təhlükəlidir. Bu artıq yayılıb da. Yayılıb içəridə görünmür sadəcə. Ona görə kökündən məsələ həll olmalıdır. Biz də çalışırıq bu saat ərzində indi kökündən də həll etməsək, dinləyicilərimizin suallarını cavablandırıb hardasa problemlərini bir balaca yüngülləşdiririk də öz cavablarımızdan. Amma reklamlara ayrılırıq. Reklamlardan sonra qayıdıb yenə də suallarınıza cavab verəcəyiz dinləyicilər. WhatsApp nömrəmiz var bunun üçün 055 203 11 03. Hidroizolyasiya barədə danışırıq. Suallarınız olsa yazın. Davam edirik dinləyicilər. Hələ bir neçə dəqiqə vaxtımız var. Əhməd bəy təbii ki, bütün suallara hidroizolyasiya ilə bağlı cavablandırır. Sözdə peşəkarcasına buna görə təşəkkür edirik ki, bax, dəvətimizi qəbul edib bizə geniş məlumat verirsiniz. Deyir, bu yağışlı havada yenə də. Belə. Binanın zirzəmisi və damı ilə yanaşı, bax, vanna otaqlarında hidroizolyasiya tətbiq olunmalıdır deyirlər. Bax, vanna otağında hidroizolyasiya necə tətbiq olunur? Necə olunmalıdır? Vanna otağında hidroizolyasiyaya belə deyək, hörgüdən sonra döşəmə betondursa, betonun üzərinə divarları qalxmaq şərti ilə ilk növbədə hidroizolyasiya məhsulu vurulmalıdır. Bunun növləri sement əsaslıdan poliuretana qədər dəyişə bilər. Hətta PVC membran da vurula bilər. Ondan sonra üzərindən santexnik xəttləri çəkilir döşəmədə. Və əgər isti pol vurulursa, isti pol xəttləri çəkilir. Təbii ki, istidən soyuqdan izolyasiya olunur. Ondan sonra isti pol xətti çəkilir və sonda şap vurulur, əyim styaşkası vurulur. Ondan öncə isti pol və yaxud santexnik xəttləri çəkiləndə onların divara, bayaq dediyim kimi, divar birləşmə yerləri var, yəni keçidlər var, divardan divara keçidlər. Həmən yerlər ayrıca hidroizolyasiya məhsulu ilə izolyasiya olunmalıdır. Sonra ən sonda metlaqdan öncə, kafel metlaqdan öncə bir qatda hidroizolyasiya məhsulu vurulsa yaxşı olar. Amma bunlar hamısı divarla mütləq təması olunmalıdır ki, divar küncləri də işlənməlidir. Divara heç olmasa bir metrə, minimum 1 metrəyə qədər bu məhsullardan vurmaq lazımdır.
Yazın bizə 055 203 1103 WhatsApp nömrəmizə hidroizolyasiya ilə bağlı. Bax, bir də binalarda biz hidroizolyasiyadan danışırıqsa, bütün binalara eyni hidroizolyasiya tətbiq olunur, yoxsa nəsə bir fərq var? Bünövrə üçün bəli. Bünövrə üçün Dam bəli. üçün də eynidir. Amma içəriyə keçəndə baxır içəridə yəni yaşayış binalarından gedirsə bütün binalar üçün eynidir. Amma yox, deyək ki, hansı obyektlərdir, yəni sənaye obyektləridir. Ola bilər ki, kimyəvi turşulardan istifadə olunur, axan gedən yerlər var və yaxud dağılma prosesi ola bilər. Həmən vaxtı tamamilə başqa bir hidroizolyasiya məhsulu vururuq. Tam elastik bax su izolyasiyası dediniz. Onun tərkibi nədir? Əslində izolyasiyaların hamısı tam elastik gedir, yaxşı izolyasiyaların hamısı. Amma dəyişir, dediyim kimi, yəni sement əsaslı tam elastik izolyasiyadır. Poliuretan zaten başdan ayağa tək, yəni sürtgü əsaslı tam elastik izolyasiya gedir. Membran, PVC membranlar hamısı tam elastik gedir. Çünki PVC membran özü 300% dartılır. İstənilən seismik hərəkətə dayanıqlıdır. Mən isə 300% sizə zəmanət West Hospital'a verirəm, əziz dinləyicilər. Tam müasir, yeni tibbi texnikaya bazaya malik West Hospital pasientlərə ən üstün tibbi xidmətləri göstərir. 20-dən çox tibbi şöbə, təcili və təxirə salınması, yardım və klinik laboratoriya xidmətləri var. Ortopediya, mama ginekologiya, urologiya, andrologiya, laboratoriya, kardiologiya, nevropatologiya, pediatriya, təcili tibbi yardım, reanimasiya, sterilizasiya və bütün bir neçə 20-dən çox tibbi şöbələr var. Müasir standartlara cavab verən rəqəmsal cihazları da fəaliyyət göstərir. Respublika ərazisində xəstələrin nəql olunması olsun, təcili və təxirə salınması tibbi yardımı olsun, laboratoriya xidmətləri, orta tibb işçisi xidməti də var. Qısa nömrə Ulduz 7606-dır. Prior Leasing Azərbaycanda 20-dən çox satış nöqtəsi var bu şirkətin və onlar fermerlərə müxtəlif kənd təsərrüfatı texnikalarını sərfəli şərtlərlə təklif edir və bütün texnikalar yeni və müasirdir, biləsiz. Və 26 at gücündən 223 at gücünə qədər traktorları sizə ən yaxın Prior filialından əldə edə bilərsiniz və ətraflı məlumat üçün də 858 qısa nömrəsi ilə əlaqə saxlayın. Gəncə, Quba, Şəki, Cəlilabad kimi regional mərkəzlərdə Priorun filialları var, bunu da biləsiniz. Davam edirik və suallarımız var. Deməli, salam, bizdə böyük problem var deyir. Hamamın divarından kərpicə nəm verir. Bu isə qonşu otaqlarda hiss olunur. Aboyun altı deyir qaralıb. Aboyu söküb altından nə vursaq su bu divara çıxmaz deyir. Yo, yanlışdır. Hamamın içindən izolyasiya eləmək lazımdır. Hamamın içindən? Hamamın daxilindən izolyasiya olunmalıdır. Yəni oradakı olan divar sökülməli. Divar dediyim, yəni üst örtüyü sökülməlidir, kafeldirsə əgər. Kafel sökülməlidir. Sökülməlidir, sıvağa qədər çıxılmalıdır. Sıvaq da yox, hətta şeyə qədər, kərpicə qədər, hörgüyə qədər çıxılmalıdır. Döşəməsi də sökülüb, ana betona qədər çıxılsa yaxşı olar. Alınmırsa, heç olmasa styaşka qatını görüb, oranın izolyasiyası olunmalıdır. Amma boru xəttlərini bir yoxlasınlar. Çünki ola bilər ki, borudan sızıntı var, ona görə elə ciddi problem yaradıbdır. Amma işi çoxdur da, onda mən belə başa düşdüm. Çünki bu kafelin sökülməsi hələ bir... Bəli, sökülməlidir başqa. Üzdən eləmək olar, amma müvəqqətidir o, elə belə şeydir o. Yəni, uzun müddətli istəyirsə, bu sökülüb təzdən yığılmalıdır. Deyir, yox, kafel deyir, metlaqın arasından su sızır. Metlaqın deyir arasından su sızır. Metlaqın arasından, yəni metlaqın arasından su sıza bilər də, yəni metlaqdır da. Metlaq izolyasiya qatı deyil axı. Əgər o su sızıb metlaqın arasından keçir orada styaşkaya, yəni beton qatına, oradan süzülür, gəlir divara toqquşur. Həmən o divardan bu səfər süzülür, verir o biri divara tərəf. Oradan da aboya atırsa, bu problem bu hamamın içindədir. Yəni bunlar hamısı sökülməlidir, təzədən o işlər düzgün şəkildə icra olunmalıdır.
055 203 1103. Bax, hal-hazırda dinləyicimiz də yazıb ki, telefon nömrəsi necədir? 055 203 1103 WhatsApp nömrəmizdir. Səsli mesaj da göndərə bilərsiniz, yaza da bilərsiniz bizə. Canlı efirə qoşulmaq üçünsə, bax, çaşdırmayın. Ulduz 8103, yəni Ulduz 803, belə də qeyd eləmək olar bunu. Amma WhatsApp nömrəsi yəqin ki, ən məsləhəti olar. 055 203 1103 WhatsApp nömrəmizdir və bugün yeri gəlmişkən hidroizolyasiyadan danışırıq. Mövzumuz budur, qoy dinləyicilərimiz də bilsin və qonağımız Evim İnşaat şirkətinin təşkiçisi və rəhbəri Əhməd Mütəllimovdur. Bu işin belə tam mərkəzində olan insan. Siz yazın suallarınızı və istəyirəm ki, bax, proqramımızın sonuna gəlib çatıraq və həmişə proqramımızın sonunda biz daha sərbəst sual ünvanlayırıq Əhməd bəy sizə. Siz özünüz öz tövsiyənizlə hansı məsləhətlərinizi bizim vətəndaşlara görürsünüz, təbii ki, hidroizolyasiya ilə bağlı. O yağışlı havada, bax, yağışa qarşı da özümüzü çölə çıxanda necə qoruyuruqsa, evimizi də o şəkildə qorumalıyıq, mütləq. Yəni, divar hörüldü, o demək deyil ki, sən qorunursan. Dam vuruldu, eyni şəkildə. Yəni, mütləq izolyasiya prosesləri getməlidir. İzolyasiya, yüksək keyfiyyətli izolyasiya məhsulu vurulmalıdır. Belə bir şey deyim. O gün müştəri deyir ki, bahadır. Deyirəm ki, keyfiyyət əslində ucuzdur. Çünki bir dəfə görülür. Bax, belə atalar sözünə oxşadı ya məni başda. Yəni, həqiqətən də elədir. Yəni, bir dəfə görürsən bu işi, artıq getdi. Getdi, məsələ odur. Amma gəl ki, ucuz alsan, heç nədə, yəni, o artıq... Ucuzatın şorbası olmur. Tamamilə doğrudur. Əsasən dəyərli belə qonağımız olursa, bu deməkdir ki, Özəl Evin proqramı doğrudan da faydalı oldu sizə bugün də əziz dinləyicilər. Bir daha Əhməd bəy təşəkkürümüzü bildiririk. Çox sağ olun. Yəni, nə vaxt deyir sizi axtarırıq, həmişə xoş qarşılayıb, hər zaman da böyük həvəslə burada bizimlə bərabər olursunuz. Bunun üçün də ayrı təşəkkür edirik sizə. Biliklərimlə paylaşmaq həmişə mən can atıram. İstəyirəm ki, hər kəs faydalansın biliyimizdən, savadımızdan. Yəni, hər kəs düzgün məhsullar istifadə eləsinlər, düzgün texnologiyalar tətbiq eləsinlər. Tamamilə doğrudur. Əziz dinləyicilər, sizinlə sağollaşırıq, bugünlük, bu saatlıq sağollaşırıq və sabah yenə eyni vaxtda saat 12:00-dan sonra, dərhal xəbərlərdən sonra eşidilmək ümidi ilə Özəl Evin proqramı sabah eyni vaxtda başlayacaq. Ona görə hələlik eşidilər edirik. Özünüzdən müğayət olun.